Uğur Art Dərnəyinin təşkilatçılığı ilə Yaşıl Dünya naminə Həmrəli Kilinə həsr olunan Hüzurumuz adlı sərgi keçirilib. Tədbir Heydər Əliyev mərkəzində təşkil olunub. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Təşkil olunan tədbirdə Uğur Art Dərnəyinin üzvləri ilə yanaşı idarə, müəssisə və təşkilatların nümayəndələri, şəhid ailələri iştirak edib. Yaşıl Dünya naminə Həmrəli Kilinə həsr olunmuş Hüzurumuz adlı tədbirini keçiririk və burada uşaqları təbliğat aparırıq, yəni maarifləndiririk. Burada çəkdiyi şəkillərdə ekoloji mövzuları, fövqəladə mövzular əks olunub və müəyyən bir qismində mənzərə mövzuları əks olunub. Burada 100-ə qədər əsərlər nümayiş olunub, 50-yə yaxın şagirdin əsərləridir və bu əsərlərdə onlar yəni eyni bu fəal iştirak ediblər, əziyyət çəkiblər və mükafatlandırılacaqlar fəxri fərmanlarla hər biri. Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Mərkəzinin maarifləndirmə sektorunun müdiri Emin Ramazanov çıxış edərək, bu cür tədbirlərin keçirilməsinin vacibliyini qeyd edərək, insanları xüsusilə də gəncləri ekoloji proseslərdə aktiv iştiraka çağırıb. Tədbirdə dərnəyin üzvləri tərəfindən ədəbi bədii kompozisiyalar nümayiş olunub.